Musiqi də tam odur, mən də tam oyam, siz bilmirəm. Tam o Osuz. da öyle, hə? Az canın yanmasın. Məhəbbət. Maksimum nə qədər hesab vermisiniz? 2000-3000 arası olub. Buymuşmu sizin bu gözəlliyin sirri? Heç bir operasiya eləməmişəm. Ha, elə belə getmişdim məsləhətə. 200 sənə də başıma Aycan, yəni. arvad istəyirəm ki, burada söyüş söyməsin. Ay pipiyi, qan xoruz. Ay sənin canın yanmasın. Sizcə 50 il sonra sizin də adınıza küçə olacaq? Sualı elə verdi ki, özümdən şübhələndim. Məhəllə 3-dən bir o qədər də çox adamın xəbəri olmadı. Deyə bilərikmi ki, məhəlləni gülməli edən Rəfail İsgəndərov idi? Onu danışsam heç dözə bilməyəcəm. İndiki kinolar köhnə kinoların yerini vermir. Sizcə, sizin kimi bacarıqlı bir aktrisanın bunda payı varmı? Burada sınaqdır, burada imtahandır, yemək deyil. Mənim istedadımın heyranı olmasaydı, mən Oqtayla bir araya gəlməyəcəkdim. Məhəbbəti tanımayan heç özün tanımır. Özünü tanım. Kraskan kodunu mənə deyər bizə. Hara vuracaqsan sən? Saçını da qaşlı eləyəcəksən. Qaş ola bilər hə. Nəysə, Mən Pakistandan. doğrudan Pakistandandır. Belə İspaniyada yaşayır amma gəlir gedir də hə. Onu hansı günlə saxlamışdım? Gətir bunu göstər də. Dilarə xanım, Eliş məhəllədən köçəndən sonra məhəllədə nə dəyişdi? Elişin mənzilini belə tez dəyişəcəyini gözləmirdik. Zarafat bir yana 15 Mart saat 20'de Xəzərdə. Baş sponsor Unibank. Xüsusi sponsorlar Soundride, Unimetal, Azərbaycanın kolası Buz Kola, Zira Olives, Bay Hollywood.